Haber verdiğimiz kimi ölkədə koronavirusa qarşı ciddi addımlar atılır. Bununla əlaqədar olaraq artıq bu gündən rayon əhalisinin Bakıya girişi məhdudlaşdırılıb. Hadisə yerində olan əməkdaşımız Rüfət Muradlı baş verənləri çəkiliş edərək bizimlə bölüşüb. Həmin kadrları təqdim edirik. Müşahidə etdiyiniz kimi hal-hazırda biz Bakı Astara istiqamətində hərəkət edirik. Yolun sol tərəfindən müşahidə edirsiniz. Ələt postu deyilən koronavirusla bağlı post orada təşkil olunub və əhalinin təşvişinə böyük səbəb olan, hal-hazırda rayon qeydiyyatında olan şəxslərin Bakıya buraxılmaması ilə bağlı verilən qanuna burada həyata keçirilməsi prosesi gedir. Hal-hazırda 19 mart, hardasa saat 6-ya qalır və burada çox böyük bir növbə var. Sabah birisi gün proses necə olacaq? Hər halda nigaran edicidir. Burada saatlarla vaxt itirən insanlar var. Müşahidə etdiniz. Bütün hallarda əhalinin Bakıya girişinin, yəni rayonda yaşayanların və yaxud da Bakıda rayon qeydiyyatı olan əhalinin Bakıya girişinin bu şəkildə qarşısını almağa çalışırlar ki, koronavirusla bağlı müəyyən karantin tədbirlərinə riayət olunsun. Kanalımıza göndərilən daha bir video görüntüdən də əks olunur ki, Bakı-Qazax yolunda böyük tıxac yaranıb. Rayon yollarını qardaşlar bağlayıblar. Ələtdən düz Bakıya kimi görürsünüz. Probkadır. Yəni, heç tərpəniş yoxdur. Yəni, gediş təmiz dayanıb. Bakıya giriş qadağandır.